Maraqlı sualdır. Birincisi, erməni ekspertin fikirləri bir tərəflidir. Yəni, o çox təəssüf ki, erməni olmaqdan kənara çıxa bilməyib, proseslərə, hadisələrə geniş yanaşa bilməyib. İkinci tərəfdən açıq hiss olunur ki, Paşinyana qarşı müxalif bir mövqeydədir. Başlarına gələn hər işi Paşinyanla əlaqələndirirlər. Amma bir reallıq vardır. Reallıq nədən ibarətdir? Kərki Azərbaycan torpağıdır da. Yəni, qaytarırıq deyib, Vahşivən Salmanın bir mənası varmı? Yoxdur. Elə deyilmi? Bu, rəsmi olaraq da belədir, hüquqi olaraq da belədir. İşğal altında olub o kənd və indi geri qaytarılmalıdır. Təbii bir şeydir. Bundan hansı erməninin siyasi şuurunda nə təlatüm yaranır, onun artıq öz problemidir, psixoloji problemidir. Digər bir tərəfdən sizin dediyiniz məsələ, sizin indi irəli sürdüyünüz məsələ ciddi məsələdir. Bəli. Zəngəzur dəhlizinə kim nəzarət edəcək? İndi bu fokuslaşmış bir məsələdir. Konkret, praktiki sahədə özünü göstərən bir məsələdir. Amma bunun ümumi geosiyasi konteksti vardır. Yəni, Zəngəzur dəhlizinə nəzarət eləmək elə belə orada durub, əlində silah durub adamları buraxmaqdan ibarət deyil. Bu, dövlətlər arası münasibətlərdə nəyin bundan sonra üstünlük təşkil etməli olduğunla bağlı bir sualdır. Və burada da çox maraqlı bir açıqlama gəldi İran tərəfdən, Tehran tərəfdən. Deməli, bir neçə gün əvvəl Tehran rəsmisi ifadə elədi ki, Zəngəzur məsələsində ümumiyyətlə Cənubi Qafqazda proseslərdə 3+3 formatını inkişaf elətdirmək. Hə, səhv. Biz bu studiyada bir iki gün əvvəl bu barədə danışmışdıq, təqribən eyni fikri söyləmişdik. İrandan bu bəyanatın gəlməsi, 3+3 formatının gəlməsi elə-belə iş deyildir. Çünki doğrudan da sözün həqiqi mənasında Zəngəzur dəhlizinə kimin nəzarət eləməsinin fərqi olmadan bu regionda sülhü, əməkdaşlığı qalıcı təmin eləmək üçün 3+3 formatından səmərəli və real olanı yoxdur. Çünki burada həm regionun 3 dövləti təmsil olunur, həm də ona yaxın olan 3 böyük dövlət təmsil olunur. Onda belə çıxır ki, bu regionun təhlükəsizliyi yerli dövlətlərin bir-biri ilə münasibətləri və əməkdaşlığı qurmasıyla bağlıdır. Əgər Tehrandan belə bir açıqlama gəlirsə və o qalıcı olacaqsa, sözlərini dəyişməyəcəksə, bunu yalnız alqışlamaq olar və ümid eləmək olar ki, ondan sonra İrəvanın hər hansı bir şıltaqlığının elə bir keçərli təsiri olmayacaqdır. Bir də demək istəyirəm, bir neçə dəfə demişik bunu, gec və ya tez Zəngəzur dəhlizi açılacaq. Gec və ya tez 3+3 həyata keçəcək. Çünki hazırda regionun müsbət gələcəyi üçün bu iki faktordan daha real olanı yoxdur.